Salam dostlar, mən Sabirli Bəxtiyar, kanalıma xoş gəlmisiniz. Demək olar ki, Teymunu istifadə edən hər kəsin qarşısına çıxmış bir ürünü burada incələyəcəyik. Bildiyimiz RC araç, racing araç. Çox vaxt bu şəkillə görmüsünüz yəqin ki. Mən hal-hazırda bu şəkilə uyğun olanı götürmüşəm. Gördüyünüz kimi Çin istehsalıdır, amma belə deyim ki, yəni çox tərifli, hər dəfə 4.7, minimum 4.7 bal almış bir maşın, pultla maşın oyuncağıdır. 24'də 1 ölçüləri, yəni orijinalından ana ölçüdən 24 dəfə kiçildilmiş variantıdır. LED işıqları var, həqiqətən də LED işıqları var. Sonra 4 çəkərdir, 4 təkərin 4'ü də işləyir. Sonra yüksək sürətlidir. Həqiqətən çarxla var olunur, LED-dir. Böyük baterikası var deyir, amma yəni o qədər böyük olduğunu düşünmürəm, amma yenə də yaxşıdır. Digital full screen throttle, yəni nə əcəbsə bunda bu şey var, çox maraqlıdır. Videoda həm də bildirmişdim ki, bu nə yaxşı bunda var. Bu əslində bunda heç arasında yoxdur. Sadəcə söz olaraq yazıblar bura. Yəni bunun bir göstəricisi yoxdur, belə desək. Nə pultunda yoxdur, nə də yəni maşının özünün üzərində yoxdur. Burada prosta bunu niyə yazıblar? Çox maraqlı gəldi mənə də. Ona görə orada dedim ki, bu nə yaxşı bunda var. Radio kontrol, yəni pultda kontrol var. Nədir bu? Limit drift. Belə bir şeylə yazılıb. Yəni bunu almadım. Bundan əlavə bunu aldım mən. Və üzərində belə bir təkərdə gəlir əlavə olaraq. 8 yaşdan üstü üçün nəzərdə tutulur. Model S914. Bir də bu model S915-dir. Arxadakı model S914-dür. Burada hər bir şeyin göstəriblər. Deməli, rechargeable lithium bateriya. Yəni zaryadka oluna bilən baterika var. 2AA bateriya 500 mAh saat. Yəni o qədər də böyük deyil, amma bir maşın üçün yaxşıdır. Fevral ayının 8-i 2025-ci ildə istehsal olunubdur. Parti nümerası da burada var. Hamısı burada qeyd olunubdur. Maraqlı tərəf odur ki, yəni bunu türkcə nə əcəb yazıblar, parti nümerası. Çin istehsalı olan bir şey üçün. S914 Grey. Nəysə, çox kutudan danışmayaq, kutunu açaq. Kutunun bu hissəsi əzik gəlib. Burada bir ədəd var. Qopardırıq. Kutunu açdıq bu formada. Kutunun içindən çıxanlar bir ədəd qurma kitabçası, təlimat kitabçası, kutu artıq boşdur və digər şeylər. Kutunun üzərini açırıq. Gördüyünüz kimi adapter kabeli, buna USB kabel, bu tərəf USB-dir, bu tərəfi girişin adını bilmirəm, nəsə belə bir şeydir. Pinlər var üstündə. Bunlar bildiyiniz masa üzərinə düzə biləcəyiniz əngəl fiqurlarıdır. Belə desək, yəni bu formada üzərinə düzüb bir neçə dənəsini maşın ətrafında hərəkət elətdirmək olur. Mən bunu düzməyəcəm, onsuz da hər evdə əngəllər var, qarışıqlıqlar var. Burada gördüyünüz kimi ərazi təkərləri var. Bu təkərlər drift üçün deyil. Bu maşınlar əslində drift üçündür. Yəni bu təkərlər amma drift üçün deyil. Bunu çöldəki ərazilərdə rahat sürməkdən ötürü istifadə olunur. Gördüyünüz kimi pultumuzdur. Pultumuzun üzərində söndürüb yandıran düyməsi, işığı və sürətli və zəif hərəkəti üçün düyməsi var. Buradan sağa sola döndəriciləri var. Burada qaz və geriyə. Gördüyünüz kimi bura geriyə, bu tərəfi qaz düyməsi var. Belə. Bu da maşınımız. Gördüyünüz kimi. Deməli, maşınımıza baxırıq. Dediyim təkər məsələsində fikir verin. Bax, burada təkərində şpor yoxdur. Dişlər yoxdur. Yəni, fikir verə bilirsinizsə,
bir təkəri istifadə elədikdə hamısı istifadə olunur. Yəqin ki, bunu görə bilirsiniz. Baxın. Bir dəqiqə. Bax. Bütün təkərlər eyni vaxtda hərəkət edir. Ona görə ki, 4 təkərdir. Bir motorla 4 dənə təkərin hamısı idarə olunur. Maşınımızın ölçüsü əlimlə yan-yana tutun. Baxın. Mənim əlim ortalama ölçüdədir. Yəni nə çox böyük deyil, nə də kiçik deyil. Belə bir ölçüdə. Deməli, bunu birinci quraq. Mən sizə bunu qurub göstərmək istəyirəm. Təbii ki, alt hissədə baterikalar düşməsin deyə hər hansı bir zədədə bu hissədən əlavə bura bir ədəd də şurup yerləşdirilir ki, hərəkət eləmək olsun, daha doğrusu baterikaları saxlaya bilsin. Bunu açdıq. Bu formada açırıq. Baterikamızı gördüyünüz kimi pimi çıxılı vəziyyətdə olur. Bu da baterikanın özü. Bunun burasında bir ədəd dişlik var. Baxın, burada bir ədəd diş var. Bunun da burasında bir ədəd dişi var. Bu bura keçməlidir. Bu formada. Keçdikdən sonra bunu qaytarıb yerinə qoyuruq. Bir diş bağlayacağım. Çox bağlamama ehtiyac yoxdur. Burada gördüyünüz bu təkərin, yəni əsas dönmə qabiliyyəti olan təkərlər təbii ki, bunlar da arxa dönmür. Bu əgər ki belə bildiyiniz o maşınlarda razval deyilən məsələ var. Bu həmin razvala bənzər bir şeydir. Misal üçün təkərləriniz biraz sola meyillidirsə, onu sağa düzəltmək üçün və yaxud sola düzəltmək üçündür. Çünki maşın istər-istəməz çala-çuxura təkəri düşdükdə bunda o üzə qaçmalar ola bilir. Onun qarşısını almaq üçün bundan istifadə olunur. Sonra pultumuzda da gördüyünüz kimi kumandamızda burada bir ədəd şurup yeri var. Bunu da açırıq. Bildiyiniz ucuz da olsa olar baterikalardan istifadə edib buna taxırıq. Artıq altını bağlamaya ehtiyac yoxdur. Onsuz da bağlayıb yerinə qoyacağım. Gördüyünüz kimi pultumuzu açırıq. Buradan düyməmiz yandı. Bu yanıb sönməsi, yəni maşını görmür deməkdir. Maşınımızı buradan yandırırıq. Dayandısa bilin ki artıq maşını gördü. Maşında gördüyünüz kimi arxa işıq, ön işıq var. Bildiyiniz qaz, geri. Gördüyünüz kimi çox abratka verə bilir rahat şəkildə. Bir şey xoşuma gəlmir ki, misal üçün, bunu mən az döndərəndə o da az dönsün. Elə bir şey yoxdur. Bir dəfəyə dönür. Diqqət edirsinizsə, yəni bir dəfəyə dönür. Və çox sürətli hərəkət edir. Üçün mən bunu torpaqlı sahədə istifadə edə bilməyəcəm. Sadəcə bu formada sizə göstərə bilərəm. Amma həqiqətən drifti çox super və mükəmməldir deyə bilərəm. Burada görüm, edə bilərikmi bunu? Yox. Çox bərk gedir. Etmək olmur. Görüm, belə bir şey yemək olur. Amma onu deyə bilərəm ki, qazlanan zaman təkərlərinin 4'ü də sürüşür, sonra gedir. Bu təbii ki, şporunun olmamağından irəli gəlir. Belə baxanda, yəni həqiqətən çox yaxşı, ağırlığı var, amma yəni yenə deyim, bu plastikdir, burada plastikdir, metal deyilən heç nə yoxdur demək olar ki, maşın üzərində hər şey plastikdir. Bu daha çox keyfiyyətsiz plastikə bənzəsə də, maşının özü, bax gördüyünüz kimi, bu plastiklə bu plastik eynidir. Amma maşının özü həqiqətən çox, necə deyim, oturaqlı hiss olunur. Bundan böyüyü də olub məndə. Bundan böyüyü bunun qədər, necə deyim, keyfiyyətli gəlmirdi mənə. Gördüyünüz kimi amortizator sistemi də var. Baxın. Bu arxada yoxdur amma. Ön tərəfdə var. Hər iki tərəfində var.
Eyni vaxtda ikisi də basılırmı? Hə, ikisi də eyni vaxtda ayrı-ayrılıqda basıla bilir. Mən görmürəm buradan telefondan görsən ya yox. İkisi də eyni vaxtda basılır. Bir-birinə bağlı şəkildədir. Çarxlardakı bunu açmaq istəmirəm. İçi də bilinir ki, necədir. Deməli, əgər pult qoşulu deyilsə, maşının işıqları yanıb sönür. Pult qoşulan zaman maşının işıqları sönür. Əgər maşın sönülüdürsə, məsələn, maşın bu formada sönülüdürsə, bu zaman pultu yandırdığımız zaman pult yanıb sönməyə başlayır. Çünki maşını tapa bilmir. Amma maşını tapdısa, göründüyü kimi işıq yanıb dayanır. Belə bir şey. Yəni buradan da maşının işığını söndürə bilirik, yandıra bilirik. Maşının sürətini buradan ayarlaya bilirsiniz. Çox sürətli olsun və yaxud az sürətli olsun. Gördüyünüz kimi buradan baxın. Nəysə, belə bir şey. Yox. Bu qədər. Çox sağ olun, təşəkkür edirəm. Kanala abunə olub like atmağı unutmayın. Əgər yerləşdirə bilsəm, araya videonun sonuna 1-2 videosunu yerləşdirəcəm. 6 üzərində sürərəm. Çox sağ olun, təşəkkür edirəm.